Qanun 8. Çətinlikləri aşmağı öyrənin. Winston Churchill ömrünün sonuna yaxın, artıq yaşlı zamanlarında universitetlərdən birində məruzə ilə çıxış etmək üçün dəvət almışdı. Minlərlə insan onu dinləmək üçün uzun məsafələr qət etmişdi. Sala daxil olanda alqış səsləri kəsilmirdi. Churchill bu alqış sədaları altında tribuna yaxınlaşdı və nitqinə başladı. Heç zaman, heç zaman, heç zaman təslim olmayın. İnsanlar ondan nitqin davamını gözləyirdi. Nitqin sona çatdığını başa düşmək istəməyən insanlar da vardı. Lakin biz onun tərcümə halına nəzər salsaq, nitqinin niyə belə qısa olduğunu başa düşərik. Winston Churchill bu cümlə ilə insanların bir həqiqəti anlamasını çox istəyirdi. Mübarizəni dayandıran insan artıq uduzmuş sayılır. Səhv etmək isə qorxulu deyil. Çətinliklər hər kəsin həyatında olur və onları həll etmək mümkündür. Amma insan çətinlik qarşısında geri çəkilərsə, hər şey bitmiş sayılır. Baş nazir olduqdan az sonra 2-ci Dünya müharibəsi başladı. Ondan soruşurdular, bu qədər ağır dövrdə düzgün yol seçdiyini əmindirmi? O isə cavab verirdi, bəli, çünki mən buna bütün həyatım boyu hazırlaşmışam. Müharibə zamanı London bombalanırdı. Çoxlu günahsız insanlar həlak olurdu. Ətrafındakıların bəziləri ondan təslim olmağı tələb edirdi. Hətta yaxın dostları belə kapitulyasiyanın daha az etki verəcəyini düşünürdü. Amma Churchill yumruqlarını qara səmada uçan bombardımançılara tərəf yönəldib, mən heç vaxt təslim olmayacağam, heç vaxt deyə bağırdı. O bilirdi ki, təslim olmaq daha böyük fəlakət deməkdir və son qərarı sona qədər dayanmaq oldu.